İdarəli fondunun təşəbbüsü ilə artıq 6-cı dəfə təşkil olunan Bakı maratonunda qaliblərin adına aydınlıq gəlib. Sağlam həyat tərzini təbliğ etmək məqsədi daşıyan və küləyə qalib gəl şüarı altında keçirilən maraton 21 kilometr məsafəsini əhatə edib. Azərbaycan vətəndaşları ilə yanaşı əcnəbilərin də qatıldığı yarışda ümumən 19500 nəfər mübarizə aparıb. Start və finish nöqtələri Dövlət Bayrağı meydanında olan maratonda kişilər arasında Ukraynalı Baqdan Simonoviç 1-ci yer tutub. Gürcistanlı Davit Karataşvili 2-ci, Türkiyəli Arkan Çobanı isə 3-cü nəticə göstərib. Qadınların yarışında da Ukrayna vətəndaşı finişə 1-ci çatıb. İlç yeri tutan Nataliya Simonoviçlə yanaşı onun həmyərlisi Valentina Paltavska 3-cü olub. 2-ci pillədə isə Türkiyəli Hasibe Demir qərarlaşıb. Qeyd edək ki, Bakı maratonu 2023-də birinci yerin sahibinə 3000, ikinci və 3-cü pillələni tutan şəxslərə isə müvafiq olaraq 2000 və 1000 manat mükafat təqdim olunub. Bundan başqa, finiş xəttini keçən ilk 2000 iştirakçıya medallar təqdim edilib.